Albert Einstein'in bəşəriyyətə bəxş etdiyi tövbələr sırasında yalnızca nisbilik nəzəriyyəsi və ya kütlə və enerji ekvivalentliyinin düsturu daxil deyildir. Elm sahəsindəki ixtiraları ilə o, mümkünsüzə çatmağın yeganə yolunun çox çalışmaq, səhvlərimizdən nəticə çıxarmaq və insanları qiymətləndirmək olduğunu sübuta yetirmişdir. Alim olmasanız belə, bir alimin şəxsi təcrübələri əsasında yaratdığı həyat dərsləri siyasına siz də müraciət edə və öz həyatınıza dair bir ipucu yaxalaya bilərsiniz. Əgər siz öz fikrinizi 6 yaşlı uşağa izah edə bilmirsinizsə, bu o deməkdir ki, siz öz fikirlərinizi hətta özünüzə çatdırmaq iqtidarında deyilsiniz. Hər hansı bir işin strukturunu bilmədikdə, o işin icrasına başlamaq çətin olur. Planlarınızı və yaxud fikirlərinizi kiməsə söylədikdə, siz əgər özünüzdən əmin və fikirlərinizə arxalanmış vəziyyətdə olarsanız, qarşınızdakı insan da sizin özünüzə inamınıza kilitlənərək sözlərinizə diqqətlə qulaq asar. Bu məsələyə başqa cür baxsaq, ömrünüz boyunca tanıdığınız ən yaxşı müəllimlərinizi yadınıza salın. Öz fikirlərini sizə çatdırmaq üçün sadə danışıq dilindən istifadə etdiklərini xatırlayın. Bu məzmunda siz də öz fikirlərinizi sadə yolla digərlərini söyləyə və sizə lazım olan şərhləri əldə eləyə bilərsiniz. Bir insan cəhd etməkdən yorulmadıqca məğlub olmuş sayılmaz. Einsteinin həyatının böyük bir hissəsini fizika nəzəriyyələrinə həsr etmişdir. Hər bir insan öz üzərində işləməli və heç bir uğursuzluğa baxmayaraq hər hansı problemlərini həll etmək üçün çalışmalıdır. Çünki insan səhv etdikdə deyil, cəhd etməkdən yorulduqda həyatda məğlub sayılır. Mən o qədər də ağıllı deyiləm. Sadəcə bir problemin üzərində həddindən artıq çox dayanıram. Einsteinlə əlavə, uğurlu insanlar haqqında oxuduqlarım bunu sübut edir. Əzmkarlıq hər şeydir. Bütün uğurlu insanların ən başlıca xüsusiyyəti onların əzmidir. Əzm sayəsində istədiyiniz dəyərdə olan bir şeyi ala bilərsiniz. Düşünə biləcəyiniz hər hansı bir problemin ən az bir həll yolu olduğunu söyləyirlər. Bu problemlə qalmağa, hər küncdən baxıb xırdalamağa davam etsək, ən az bir həll yolu taparıq. Hələ də öz həllini tapmamış problemlərinizdən əsla vaz keçməyin. Əslində, mən gələcəyi heç düşünmədim və düşünmürəm. Çünki gələcək, düşünməsək də gələcək. Yalnızca gələcəyi düşünməklə və bu düşüncə ilə addımlar atmaqla uğur əldə etmək mümkün deyil. Hər anın öz hökmü var. Bu günü yaşayın və gələcəyə dair narahatlıqların sizə ələ keçirməsini icazə verməyin. Düzdür, gələcək üçün planlar qurmaq vacibdir və bu sizə həyatınızı səmərəli yaşamağa yaxud vaxtınıza qənaət etməyə kömək edir. Lakin həyatınızın hər dəqiqəsinin nə qədər qiymətli olduğunu da unutmayın. Mənim ixtiralarım qeyri-adi düşüncələrimin məhsuludur. Hər şey insanın öz çərçivələrini qırması, öz qeyri-adi düşüncələrini qapalı qaldıqları qutudan azad etməsi və bu qeyri-adi düşüncələri reallaşdırması ilə başlayır. Qaydalara uyğun olaraq atdığınız addımlar sizə ənənəvi nəticələr qazandırır. Ənənəvi olmayan nəticələri əldə etmək üçün ənənəvi olmayan düşüncə tərzinə sahib olmaq lazımdır. Həyat, başqa bir insan üçün yaşamadığımız təqdirdə dəyərli deyildir. Əgər ətrafınızdakı insanların həyatınızın ən önəmli insanları hesab etsəniz, bu zaman onlar sizi yüksək qiymətləndirəcək və sizin onlara göstərdiyiniz qayğını anlayacaq. İşinizin çox olduğu günlərdə də ətrafınızdakı insanlara diqqət göstərməyi unutmayın. Onlara sizin üçün dəyərli olduqlarını hiss etdirin. Yanınızda olduqları üçün onlara təşəkkür edin. Bir insanın fikirləri kitabın köməyi ilə milyonlarla insana çatdırıla bilər. Öz fikirlərinizi digər insanlarla paylaşın. Bəlkə də bu fikirlər digər insanlarda bir həyat qığılcımı yarada bilər və bununla onlar hər zaman reallaşdırmaq istədikləri bir planın icrasına başlaya bilərlər. Fikirlərinizi və biliyinizi heç kimlə paylaşmayıb, yalnız özünüz üçün saxlasanız, bu zaman digər insanlara bir faydanız olmayacaq. Hər zaman sizə görə doğru olanı edin. Bu addımınız bəzilərini sevindirəcək, bəzilərini isə təəccübləndirəcək. Yol ayrıcına gəldikdə və ya beyniniz sizdən bir qərar tələb etdikdə, bu zaman sizə görə doğru olan qərarı seçin. Qərar verərkən, digər alternativin daha asan olduğu hissini qapıla bilərsiniz. Lakin seçdiyiniz qərarın sizi gələcəkdə daha böyük imkanlarla təmin edəcəyindən və doğru seçim olduğundan əmin olsanız, bu addımı atmalısınız deməkdir. Xüsusi istedadım yoxdur. Mən yalnız şövqlə maraqlanıram.
Einsteinin bu mesajla çatdırmağa çalışdığı şey, həyatı boyunca bütün təməllərdə maraq onu ön plana çıxarmasıdır. Hər şeylə maraqlandığımızı söyləyə bilərik. Ancaq sual işarələrini aşkarlamaq və cavablandırmaq üçün bir işə ehtiyac olduqda bu xüsusiyyətimiz yoxa çıxır. Nə olursa olsun maraqlarınızı izləyin. Sonsuzluğa qədər dərinləşdirin. İnsanları bir-birindən ayıran məhz bu cəhətdir. Əvvəllər heç kimin haqqında düşünmədiyi möcüzələr insanlarda olan maraq hissi sayəsində öyrənildi. Baxış bucağınızı daim dəyişərək sərhədləri genişləndirin. Beləliklə, bir çox suallara cavab tapa bilərsiniz. Həyatda səhv etməməyin yeganə yolu yeni ideyalar gerçəkləşdirməkdən və risk etməkdən uzaq durmaqdır. Bu, bilərəkdən səhv et, Einsteinin yolunu tutarsan demək deyil. Bu o deməkdir ki, qorxulara və bizə məchul olan məfhumlara qətiyyətlə hücum etməliyik. Məsələn, Alyaskada işləmək istəyə bilərik, amma bu istəklə bərabər Chicago'da qalsaq, Alyaskada işləmək hissini heç vaxt kəşf etməyəcəyik. Kəşf etməyə və səhv etməyə cəsarət edin. İnsanları uğurlu və uğursuz olaraq iki qrupa ayıran budur. Yanlış cəhd etməyə cəsarət etmirsinizsə, zəif tərəfləri fəth etməyi heç vaxt öyrənməyəcəksiniz. Etməli olduğunuz iki şey var. Birincisi, oynadığınız oyunun qaydalarını öyrənmək, İkincisi isə oyunu hər kəsdən yaxşı oynamaq. Bütün həyatımız boyu bizə oyun qaydaları öyrədilir. İstəsək də, istəməsək də, qaydalara uyğun oynamağı öyrəndik. Bu o demək deyil ki, hamı kimi davranmalısan və ya digər müvəffəqiyyətli insanların etdikləri şeyi etməlisən. Oyunun qaydalarını tam başa düşdükdən sonra daha yaxşı oynamaq, oyun qaydalarını meydan oxumaq və ya dəyişdirmək gücünə sahib olada bilərsiniz. Videonun sonuna gəldik. Kanalıma dəstək olmaq üçün abunə olmağı, videonu bəyənib paylaşmağı unutmayın. İzlədiyiniz üçün təşəkkürlər.